Paytaxtın Yasamal rayonu Mətbuat prospektində velozolaq və parklanma yerləri sürücülərin narazılığına səbəb olub. Belə ki, velosiped zolağının qarşısında parklanma üçün əlavə xətlər çəkilib və sürücülər də bunun tıxaca səbəb olacağını düşünürlər. Bəs doğrudan da buna görə tıxac ola bilərmi? Bununla bağlı başqa ölkələrin təcrübəsi necədir? Sujetdən biləcəyik. Paytaxtda bu kimi yeniliklərin olması, yəni velozolaqların və ödənişli parklanma yerlərinin təşkil olunması müsbət bir haldır. Ancaq məsələnin digər tərəfini düşünəndə görürsən ki, burada işlər görülərkən sürücülər nəzərə alınmıyor. Belə ki, Mətbuat prospektində velozolaqlar və ödənişli parklanma yerləri salınarkən yol təxminən 7 metrə qədər zəbt olunub. Bu da yolun daralmasına səbəb olub. Sürücülər isə bu addımı qaş düzəldən yerdə vurub göz çıxarmağa bənzədir. Çünki sürücülər hesab edir ki, yolun hərəkət hissəsində parklanma yeri və velozolaqların təşkil edilməsi tıxaca səbəb ola bilər. Düzgün deyil. Yəni, onsuz da əziyyət çəkdik. Sabah bir gün məktəb başlayacaq. İndi yenə də hələ ki, yollar boşdur. Avtobus olur, velosiped yolu, parklanma. Biz haradan gedək? Ən azından 7-8 metr zəbt olunub bu yol. Velosiped zolağı yanında da ki, bir dənə bölüşdürüblər orada parking yeri. Bu necə olacaq, mən bilmirəm. Onsuz da yer tapmırıq maşın sürməyə. Bir yandan da ki, bunlar yolu qısaldı, daraldırlar. Parklanma yeri ilə velosiped və avtobus olan heç birinin bir-birinə dəxləsi yoxdur. Bakı Dövlət istiqamətində bu gedənin Mətbuat prospektinə qarşı hissəsində yolun daralması var. Ekspertlər isə hesab edir ki, Mətbuat prospektində yolun daralması məcburiyyət qarşısında həyata keçirilir. Ancaq hər halda zolaq təşkil olunarkən təhlillər aparılmalı və digər nəqliyyat vasitələrinin hərəkəti də nəzərə alınmalıdır. Belə baxanda nəqliyyat vasitəsi demək olar ki, yolun ortasında dayanır. Yəni və avtomobilin deyək ki, qapıları açıldı, hər iki tərəfdən sürücü də düşür, sərnişin də. Sürücü yolda hərəkət edən digər nəqliyyat vasitələrinə təhlükə yaradır. Sərnişin də açanda velosipedçinin yoluna çıxır. Ənənəvi üsul parkingi avtobus zolağından sonraya salmaq və yaxud da velosiped zolağından sonraya salmaq. Yəni 8-yə yaxın məsafəni parkingə çevirmək daha əlverişli üsuldur. Yəni, dünyada da daha çox bundan istifadə olunur. Ekspert də sürücülərin bu fikri ilə razılaşır ki, sözü gedən yolun daralması müəyyən qədər tıxaca səbəb ola bilər. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən məsələ ilə bağlı bildirildi ki, sözü gedən prospektdə mikromobilli vasitələri üçün zolaq və avtomobillər üçün parklanma yerləri təşkil edilib. Bu cür yanaşma mövcud qanunvericiliyə zidd deyil. Beynəlxalq təcrübəyə nəzər saldıqda məlum olur ki, əksər Avropa ölkələrində də buna oxşar problem yaşanır. Hətta sürücülər avtomobillərini velosiped zolaqlarında park edir. Məhəmməd Hacızadə, Elvin Muradov, ATV Xəbər.